Ötən gün Təbrizin Sihirli Nağılları kitabının təqdimat mərasimi keçirilib. Kitab Mədəniyyət və Turizm Nazirliyi, BP Azərbaycanma Paşa Həyat Sığorta Açıq Səhmdar Cəmiyyətinin dəstəyi ilə nəfis tərtibatla İrş Nəşriyyat evində çap edilib. Mərasimdə çıxış edən Mədəniyyət və Turizm Nazirinin birinci müavini Vaqif Əliyev Azərbaycanın qədim tarixinin, zəngin mədəniyyətinin dünyada təbliği istiqamətində görülən işlərdən söhbət açıb. Azərbaycan mədəniyyətini, qədim mədəniyyətini dünyaya tanıtmaq. Bu baxımdan biz bu sahədə çox böyük işlər görülür və çoxlu nəşrlər çap olunur, sözsüz ki, böyük festivallar keçirilir, böyük tədqiqatlar aparılır. Bugünkü Təbrizin Sehirli Nağılları kitabının bugünkü təqdimatı da hesab edirəm, Azərbaycan tarixinin, mədəniyyətinin, keçmişinin, bugününün mənzərəsini, onun tarixi abidələrini beynəlxalq aləmə tanıtmaq istiqamətində növbəti bir adımdır. BP-nin regional direktoru Gordon Brill çıxışında Azərbaycan tarixinin irsini təbliğ edən layihələrdə iştirakdan qürur duyduğunu xüsusilə diqqətə çatdırıb. Paşa Həyat Sığorta Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri, muavini Niyaz İsmailov, İş Jurnalının baş redaktoru Musa Mərcanlı, Təbrizin Sehirli Nağılları kitabının qədim və müasir dövrümüzü birləşdirən nəşr kimi yüksək qiymətləndirərək bu sahədə işlərin davamlı olacağını bildiriblər. Biz bu tədqiqatı aparanda məlum oldu ki, bu bizim topladığımız Azərbaycan Miniatür Məktəbinin cəm cümlətən heç bir 10-15% deyil. Yəni o qədər zəngin demək, bizim miniatürlərimiz var ki və dünyada bu miniatürlər ən bahalı aksiyonda satırılan əsərlər sırasındadır. Və bunlar dünya bəşər irsinin bir nümunəsidir. Yəni Azərbaycan mədəniyyəti dünya sivilizasiyasının bir qolu olaraq öz əsərləri ilə Azərbaycanı kənarda belə deyək, təmsil edir. Layihənin rəhbəri İş Jurnalının baş redaktoru Musa Mərcanlıdır. Nəşr sənətşünaslıq doktoru Cəmilə Həsənzadənin təqiqatları əsasında hazırlanıb. Qeyd edək ki, mərasim muğam ifaçılarının konsert proqramı ilə davam edib. Ceyran Əsgərquzu, Zaurə Əmirova, Samir Paşayev, Səs TV.